Liatris Holding'in təşkilatçılığı, Azərbaycan Respublikasının Baş Prokurorluğu, Daxil İşlər Nazirliyi və İnsan Hüquqları Müvəkkili üzrə Ombudsman Aparatının dəstəyi ilə narkomaniya və məişət zorakılığına qarşı mübarizədə Vətəndaş Məsuliyyətli adlı tədbirdə sizi xoş gördük. Tədbirin təşkilatçısı, Liatris Holding'in rəhbəri Ruhiyyə xanım Əlif. Erkən nigahlar, narkotika və məişət zorakılığı. Və hər zaman dediyim kimi bu müzakirələr elə burdaca bu patkalar örtülüb qalmayacaqdı, bir həlli yolunu tapacaqdı. Məsuliyyətə cəlb olunan şəxs özü ilə bərabər bütün ailə üzvlərini də bu məhrumiyyətə düçar edib. Nəzərə alsaq ki, elə məişət zorakılığı ilə bağlı qeydə alınmış cinayət hadisələrinin 60%-dən çoxunun əsas səbəbi də elə narkomaniyadır. Ən mənim üçün ağır məsələlərdən biri odur ki, təəssüflər olsun ki, qadınlarımız arasında narkomaniya çox geniş yayılmaqdadır. Və azadlıq, deməli, nə istəyirsən onu elə belə deyil, azadlıq müəyyən çərçivələr içərisində, əxlaq üçün çərçivələr içində, ailə çərçivələri, böyük-kiçik yeri bilmək çərçivəsində azadlıq olmalıdır.